Aşkar edilən nöqsanlar nəticəsində ölkə üzrə 43 bağça müdiri işdən azad edilib. Bu barədə məktəbə qədər və ümumi təhsil üzrə Dövlət Agentliyindən məlumat verilib. Bakı şəhəri üzrə təhsil idarəsindən isə bildirilib ki, yeni tədris ilinə hazırlıq çərçivəsində 5 uşaq bağçası istifadəyə verilib. Bu tədris ilində 6 məktəbə qədər müəssisəsinin fəaliyyətinə başlanılır, yeni müəssisələr açılır. Növbəti tədris ilində də artıq 3 yeni təhsil müəssisəsi, məktəbə qədər təhsil müəssisəsi fəaliyyətə veriləcək. Bir müəssisə yenidən tikilir və 3 müəssisədə hal-hazırda təmir işləri aparılır, 33 müəssisədə isə cari təmir işləri aparılır. Ümumilikdə Bakı şəhəri üzrə 342 məktəbə qədər təhsil müəssisəsi mövcuddur.